Uşaqlar, söz boğçası yarışmasına hoş geldiniz. Hoş geldiniz. Yarışmamıza hazırsınız? Evet. Siz neçənci sinifdə oxuyursunuz? İki. Maşallah. Müəlliməniz kimdir? Müəllimimiz. Gəlin müəllimimizi alqışlayaq. Nice, sağ olun. Gəlin, indi yarışmamıza başlayaq. Adını de görüm. Amit. Amit, fənər nədir? Qaranlıq olanda şey yandırır. Aferin, alqışlayaq uşaqlar, keçərkən. Sən adını de görüm. Hüseyin. Hüseyin. Hüseyin, araba nədir? Maşın. Araba nədir? Türkçə yox. Öz dilimizdə. Araba nədir? Maşın. Araba. Araba nə? Araba nədir? Yaxşı, alqışlayaq uşaqlar, keçərləşsən. Sən otur. Ay, sağ ol. Kızım adını de görüm. Sevil. Sevil, marker nədir? Lövbə yazmaq üçün. Aferin, alqışlayaq uşaqlar. Keçərək. Sən adını de görüm. Rəvan. Rəvan, kəmər nədir? Belə taxılır. Belə taxılır. Aferin, alqışlayaq uşaqlar. Keçərək. Sən adın nədir? Rəvan. Ramal. Ramal. Ramal, tar nədir? Tar. Musiqi aladı. Aferin, alkışlayan uşaqlar, kitabıya. Sən adın nədir? Nurlan. Nurlan, hədiyə nədir? Kimisi yaşananda hədiyə gəlir. Aferin, alkışlayan uşaqlar. Sən adın nədir? Cavit. Cavit. Cavit, təbrik nədir? Kimisi yaşananda təbrik edirik. Təbrik edirik, yəni onu xoş sözlər deyirik. Alkışlayan uşaqlar, kitabıya. Yaxşı, sən adın nədir? Yusif. Yusif, puzzle nədir? Puzzle. Eşitmisən puzzle. Puzzle. Uşaqlar, geri saya bilirik. Bəli. 3, 2, 1, 0. Puzzle nədir uşaqlar? Quraşdırma oyundur. Yaxşı, alqışlayaq, keçdim, otursun. Sənin adı nədir kızım? Damla. Damla? Hə, damla, gizlənqaç nədir? Gizlənqaç bir nəfər yumur, bir havada gizlənir. Aferin, alışıya, kitabıya. Sənin adın nədir kızım? Ayla. Ayla. Ayla, hobbi nədir? Hobbi insan özlədiyi bir şey yəsə və düşünürsən boş vaxtlarda. Ay, sağ ol, alışıya uşaqlar, kitabıya. Uşaqlar, danışanda ucadan danışaq. Sənin adın nədir? Ramil. Ramil, skuter nədir? Sürmək üçün. Sürmək üçün nə? Skuter. Sürmək üçün skuter, alət. Düzdür, alqışlayaq uşaqlar. Sənin adı nədir kızım? Nuray. Nuray, plastilin nədir? Onunla oynayırıq, nəsə düzəldirik. Plastilin bərk olur, yoxsa yumuşaq olur? Yumuşaq. Alqışlayaq uşaqlar. Keçərkən. Sağ ol. Bugün sənin adın nədir? İlkanə. İlkanə. İlkanə, batut nədir? Batut. Batut. Dərsdə keçmişsiniz. Yadına gəlir. Batut nədir? Uşaqlar, geri sayaq. 3, 2, 1, 0. Alqışlarla yerinə yola salırıq. Ay, sağ ol. Qızım, sənin adın nədir? Ayla. Ayla, batut nədir? Batut onun üstündə hoppanmaq. Onun üstündə hoppanmaq üçün idman alətidir. Aferin, alqışlayaq. Keçirsən arzaya. Sənin adın nədir? Bir Aylin. Daha. Aylin. Aylin. Aylin, soyad nədir? Soyad. Familiya. Familiyadır. Aferin, alqışlayaq uşaqlar. Sənin adın nədir? Tunar. Tunar, sənin nə gözəl saçların var. Özün düzəldir sənin saçların. Ha? Yaxşı, Tunara qəşək bir sual verək. Tunar, de görüm, buta nədir? Buta. Buta. Eşitmisən buta? Dərsdə keçmişsiniz. Yadına gəlir. Buta. Uşaqlar, gəlin geri sayım edək. 1, 2, 3, 0. Alqışlayaq. Keçir, əyləşirsən. Sənin adı nədir? Amit. Amit. Amit? Amit, de görüm, buta nədir? Buta. Telefon oynayanda dərslərdə məşğul olmaq lazımdır. Buta. Butanı düzgün yadımıza salaq. Buta. Buta. Yaxşı uşaqlar, geri sayım edək. 1, 2, 1, 0. Alqışlayaq, keçərək, Samir. Sənin adın nədir? Cavid.
Cavid. Cavid hazırsan yarışa. Buta nerede de görüm? Buta. Buta. Eşitmişsiniz uşaqlar buta nədir? Nədir? Gəl, demirik, demirik. Geri sayım edək. 1, 2, 1, 0. Alqışlayaq, keçərlər. Sənin adın nədir? Sultan. Sultan. Sultan, nə qəşəng adın var sənin. Ay Sultan, buta nədir? Buta. Yadına sal görüm. Yoldaşlarının yadına düşmədi. Sən bilirsən buta nədir? Buta. Hə, arxada qızlar bilir. İdmanda butan üstünde ot basın. O batuttu. O batuttu. Bəs buta nədir? Uşaqlar geri sayım edək. 1, 2, 3, 4. Alqışlayaq getməyələrsə. Bu balaca kızımızın adı nədir? Məsumə. Ay sağ ol. Məsumə de görüm buta nədir? Buta. Butanı sən də bilmirsən. Yaxşı gəlin alqışlayaq uşaqlar. Geç ailəş məsumət. Kızım sənin adın nədir? Rüqayə. Rüqayə. Rüqayə batut nədir? Batut. Bəs buta nədir? Buta. Eşitmisən bu sözləri? Yadından çıxıb? Yadından. Yaxşı gəlin alqışlayaq Rüqayəni. Rüqayə ailəş. Rüqayə keç ailəş. Kızım keç ailəş. Sənin adın nədir? Dəniz, Dəniz nə qəşəng adın var sənin? Kim qoyub sənin adını? Nənəm. Nənən qoyub. Nənənə salam söyləyərsən. Yaxşı? Yaxşı. De görüm Dəniz, buta nədir? Buta? Aha. Bildin axır. Afərin, alqışlayaq uşaqlar. Dəniz doğru cavab verdi. Dəniz arxaya keçirsən. Yaxşı, sənin adı nədir qızım? Nəzrin. Nəzrin. Nəzrin xilas edici kimdir? Dənizdə batanlara xilas edirik. Aferin, alqışlayaq uşaqlar. Hə, sən adını bir də görüm. Ramal. Ramal, piyada zolağı nədir? Adamlar keçir üstündə. Ay, sağ ol, alqışlayaq uşaqlar. Keç, keç orada Ramal, keç arxıya. Aferin. Sən bir də görün adını. Nurlan. Nurlan, sən nə qəşək gülürsən? Qəşək təbəssümün var, ey sənin. İşıqfor nədir Nurlan? İşıqfor. Hə. İşıqfor bir rəngləri qırmızı, sarı, yaşıl. Qırmızıda dayanırlar, sarıda hazırlaşırlar, yaşılda keçirlər. Aferin. Alışdıq uşaqlar. Kızım sən adın bir də de görüm. Sevil. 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 Təmir nədir? Təmir. Təmir. Təmir etmək, təmir. Təmir etmək. Usta gəldi, təmir etdi. Televizoru. Hə, təmir edir. Təmir edir, yəni nə edir? Ev təmir edir, televizor təmir edir. Yəni nə edir ki? Nə edir ki o? Təmir edir, nə edir? Nə edir təmir etmək? Uşaqlar, geri sayım edək, sevinçin. 1, 2, 1, 0. Alqışlayaq yerinə otursun. Keç kızım, sən otur. Sən adın bir daha de görüm. Nuray. Nuray. Nuray, yer, təmir nədir Nuray? Hər hansıda inşaat edir. Haransa? Evi, pəncərəni. Aferin, alqışlayaq uşaqlar. Sənin adı nədir kızım? Ayla. Ayla, qəşəng adım var. Ayla, yeraltı keçid nədir? Adamlar yeraltı keçiddən gelir. Yerin altından keçirlər. Niyə yerin altından keçirlər adamlar? Maşın gəldi. Maşın gəldi üçün. Aferin, alqışlayaq uşaqlar. Sən arxaya keçirsən. Sənin adın nədir? Ramir, qəşəy adım var. Ramir, yer üstü keçid nədir? Üstündən keçmək. Üstündən ki, yerin üstündən keçir. Niyə yer üstündən keçirik ki? Yer üstündən. İzah eləyə bilərsən. Yer üstü keçid. Niyə ona elə adlandırırlar, yer üstü keçid? Öz sözlərindən başa sal görün bizi. Yer üstü keçid. Yer üstü keçiddən keçirlər. Orada çoxlu mağazalar olur. Ona görə. Aferin, alqışlayaq uşaqlar. Yaxşı, sən adın nədir kızım? Damla. Sən Damla qəşəng geriyə saya bilirsən ha. İndi de görüm, səki nədir? Səki. Hə, səki, səki. Bir yadına sal görək səki nə idi? Keçmisiniz dərsdə səki? Bəli. Yadından çıxıbdı. Hə, uşaqlar deyir keçmişik sənin yadından. Bir yadına sal görək səki nə idi?
Səki. Uşaqlar geri sayım edək. 1, 2, 3, 4. Almışlayaq. Yadına düşdü səki. Düşmədi. Keçərləş kızım. Sənin adın bir daha de görüm. Rəvan. Rəvan, səki nədir? Səki. Uşaqlar geri sayım edək. 1, 2, 3, 4. Rəvanı alqışlayırıq, keçib əyləşir. Kızım adını bir daha de görüm. Ayla. Ayla ikinci ayladır, elə mi? Hə, bir dənə də aylamız var. Ayla, səki nədir? Səki. Qəşək söz deyil, səki. Hər gün istifadə edirik səkidən. Səki. Məktəbdən çıxandan sonra. Yadınıza salın, görüm səki nədir? Geri sayım edək uşaqlar. 1, 2, 3, 4. Alqışlarla yola salır Aylanı. Kızım, sən yaxınlaş, adını bir daha de görüm. Aylin. Aylin, səki nədir? Səki. Səki, hə. Deyilən, düz deyirsən. Səki, yadına sal görüm. Səki nə idi? Yadına sal görüm. İnsanlar keçir orada. Ay, sağ ol, insanlar oradan keçir. Bəli, səkidən keçir. Keçirsən arxaya, düz cavab verdin. Yaxşı. Ramal. Ayırsan, adın yadımda qaldı. Ramal, de görüm, kəsici alət nədir? Bıçaq. Kəsici alət bıçaqdır. Aferin, alqışlayaq. Keçirsən arxaya. Kızım, sən bir daha adın de görüm. Dəniz. Dəniz, deşici alət nədir? Nəyisə deşirik. Aferin, alqışlar. Keçirsən. Kızım, sən bir daha adın de görüm. Nəzrin. Çoban kimdir? Qoyunlar. Aferin, alqışlayaq. Sən bir daha adın de görüm. Nurlan, sürü nədir? Çoxlu heyvan. Aferin, alqışlayaq. Sən adın de görüm. Nuray. Zəlzələ nədir, zəlzələ? Təbii fəlakət. Aferin, alqışlayaq. Kızım, sən adın de görüm. Ayla, yanğın nədir? Aylin, yanğın nədir? Yanğın. Ev yanır. Yanır, yəni nə baş verir orada? Yanğın baş verir. Yanğın baş verir. Nə olur orada? İsti olur, soyuq olur. İsti olur. İsti olur, tüstü olur, yoxsa tüstü. Stolra, aferin, alqışlayaq. Keçirsən arxaya. Sən de görmadın bir daha. Ramil. Ramil, gün rejimi nədir? Gün rejimi. Duranda əlimizi yuyuruq, dişimizi fırçalayırıq, idman eləyirik, yeməyimizi yiyirik. Aferin, alqışlayaq. Sayıq eləyər, bəsdir. Ramal, halqa nədir? Halqa. Hə, halqa. Suya girib, çimirik. Halqa. Halqa. Ramal, halqa. Yadına sal görüm, halqa nədir? Gülməyin. Öz cavabına gülməyin dedilər, Ramal. Ramal üçün geri sayım edək. 1, 2, geri sayım. 1, geri sayım. 0. Ramal, yadına düşdü halqa. Halqa. Nədir? Girir, belə yorum. Qəbul etmək olar. Yaxşı, alqışlayırıq, Ramal əyləşir. Yadından çıxdı bu dəfə. Keç əyləş, Ramal. Dəniz, düzdür. Dəniz, halqa nədir? Yumurudur, belimizə taxırıq dəniz. Aferin. Keç, axıyam. Aylin. Adı yadımda qalıb. Molbert nədir? Molbert, şəkil taxır. Aferin, alqışlayaq. Dolça nədir? Dolça. Su qabı. Aferin, alqışlayaq. Nurlan. Nurlan adı yadımda qalıb. Saqqal nədir, Nurlan? Saqqal. Adamlarda saqqal olur. Adamlarda saqqal olur. Aferin. Kızım, finiş xətti nədir? Yarış olanın finiş xəttindən qalib olur. Aferin, alqışlayaq. Kızım, asta nədir? Asta. Asta. Asta, yəni necə? Asta. Asta, yəni necə? Yavaş, yavaş. Aferin, alqışlar. Gigiyena nədir? Gigiyena təmiz, sağlam. Aferin, alqışlayaq. Dəniz, diş fırçası nədir? Diş fırçası dişimizi sürtmək üçün. Aferin, alqışlar. Keçsən arxaya. Sən de görüm, diş macunu nədir? Diş macunu dişimizi fırçalayırıq. Fırçalamaq üçün nədir? Fırçalamaq üçün.
Maddədir. Düzdür. Fırçadır yoxsa maddədir? Diş məcunu. Maddədir. Alqışlar artıya keçirsən. Mikrob nədir? Mikrob bizə sağlamsız deməkdir. Bizə nə? Bizə sağlamsızdır. Sağlamsızdır. Yə, sağlam deyil. Yə, aferin, alqışlayaq. Mikroskop nədir? Şey, mikroplar görmək üçün. Aferin, alqışlayaq. Gümrah nədir? Gümrah. Necədir gümrah? Gümrah sağlam. Sağlamlıqdır. Aferin, alqışlayaq. Qida nədir? Qida. Qida. O qidadır. Aferin. Alqışlayaq uşaqlar. Vitamin nədir? Vitamin. Vitamin. Sakit. Geri sayırıq. 1, 2, 1, 0. Alqışlayaq keçib əyləşir. Dəniz vitamin nədir? Vitamin meyvələrin tərkibində olur. Tərkibində olur. Alqışlayaq arxaya keçirsən. Menyu nədir? Menyu kiməsə sipariş versən. Sipariş verirsən, yoxsa menyu? Menyu. Yeməkləri sipariş verirsən. Qəbul edirik. Keçirsən arxıya, alqışla. Resept nədir? Resept həkimin yazdığı dərmandır. Aferin, alqışlayırıq, arxıya keçirsən. Bəhməz nədir? Bəhməz, o şey, sütün içində qatırsan. Bəhməz. Qəbul edək, yadından çıxdı. Alqışlayaq, keçir, əyləşir. Keçərləş Nurlan. Şaxta nədir? Soyuq. Soyuq, yoxsa lap soyuq? Lap soyuq. Lap soyuq. Alqışlayaq. Arxaya keçir. Göy quşağı nədir? Göy quşağı. Yağış yağır. Gün çıxır. Onda göy quşağı. Aferin. Alqışlayaq. Dəniz rəssam kimdir? Rəssam. Şəkil seçər. Aferin. Alqışlayaq. Keçirsən arxaya. Fotoqraf kimdir bəs? Fotoqraf fırça ilə çəkir, yoxsa aparatla çəkir? Aparatla. Alqışlar, arxaya keçirsən. Boya nədir qızım? Boya, rəsim çəkmiş olur. Aferin, alqışlayaq. Aslan nədir? Şir. Aferin, alqışlayaq. Çətir nədir? Uşaqlar, hamı alqışlasın. Çətir, çətir. Çətir. Nədir çətir? Çətir. Geri sayaq. Çətir. Aferin, yağış yağanda qorunusan, düz dedi. Dəniz, ilbiz nədir? İlbiz beynində çarağı olur. Beynində çarağı olan heyvandır, yoxsa quşdur? Heyvan. Heyvandır, həşəratdır da, düzdür, yoxsa quşdur? Uça bilir? Yox. Aferin, alqışlayaq. Uşaqlar, sinifimizdə gəlin sayaq. 1, 2, 3, 4, 5 nəfər qalibimiz oldu. Çünki bütün sözlərə düz cavab edirlər. Gəlin onları alqışlayaq uşaqlar. Bax, qalib gələnlərin birincisi Dəniz, düzdür. İkincisi Aylin, düz qalib gəldi. Sənin adın nədir qızım? Nəzrin qalib gəldi. Sənin adın? Nuray, bir də? Ayla, düzdür. Bax, bu 5 şagirdimiz sinifin birinciləri oldu. Gəlin, hamız onları alqışlayaq. Sağ olun uşaqlar.